Arıçılıqla əvvəlcədən elə atababamız məşğul olub, sonra biz onların davamçısı olmuşuq. Amma əsasən 2003-cü ildə təqaüdə çıxandan sonra arıçılıqla daha çox məşğul oluruq. Kimi arıçılıq sahəsi də çox çətindir. Eyni zamanda biraz mürəkkəbdir. Gərək biraz savadın olsun, başın çıxsın, arı xəstəliklərindən gərək baş çıxarda biləsən, vaxtında müalicə eləyəsən. Çətinliyi var əlbəttə. Birinci növbədə mən bilirəm ki, arı mənim sancanda mənə heç vaxt allergiya vermir. İkincisi ki, indi baxırsınız ki, onun hansı vaxtıdır, həm də arılar işləyirlər. Arılar işləyəndə adətən sancmağa az meyilli olurlar. Onları əzməsən, incitməsən, adamı sancmazlar. Əliniz zəhmət. Arıçılıqda birinci çətinliyimiz xüsusi arıçılığa aid darman aptekalarımızın olmamasıdır. Yəni bunu gələcəkdə Allah qoysa inşallah dövlət səviyyəsində təşkil etsə, əgər bizim dövlətimiz heç olmasa regionlarda olsun bu arıçılığa aid olan dərmanlar. Müxtəlif dərmanlardır, müxtəlif paraşoklardır. Bunlar olsa yaxşı olar bizim üçün, bizə köməkli olar. Bal ərsəyə gəlməsi üçün arı minlərlə, milyonlarla çiçəklərdən hərəsindən qram-qram, milli qram-qram nektar yığır. Sonra onu gətirib şanlara vurur, boşaldır ora. Sonra müəyyən müddət keçəndən sonra onu orada bişirir və möhürləyir, tam bizim istifadə etdiyimiz bal səviyyəsinə gətirib çatdırır. Hələ bundan başqa arı yemi də gətirir, propolis də gətirir. Ana da yetişdirir, ana arı da yetişdirir. Ümumiyyətlə, arının işi çox möcəlişdir. Bak, görürsünüz burada spesiyalni arılar oturub, qanadlarını tərpədirlər, ventilasiya yaparırlar, sərinlik yaratmaq üçün. Ana arı buradadır, bu görürsən. Elə belə vizualını çöldən baxanda da ana arı haqqında nəsə demək olar da ki, vəziyyəti yaxşıdır, pisdir, cavandır, yaşlıdır. Adətən biz onun çıxan vaxtını yazırıq. İl yarım ikidə ana arını dəyişmək lazımdır. Və hər bir arı ailəsi anasını itirəndə, o arı ailəsi əgər özü təzədən arı anı çıxardırsa, onun məhsuldar olması üçün haradasa bir ay vaxt tələb olunur. Təqribi deyirəm, 10 gün belə, 15 gün belə. Təqribən bir ay vaxt lazımdır. Təsəvvürün bir ay müddətində yumurta yoxdur, bala əmələ gəlmir. Arın da işlək zəhmətkeş arının ömrü də haradasa 25-30 gündür. İndi o 25-30 gündə işlək arı ölüb sıradan çıxandan sonra təzədən arı anı yumurta qoymalıdır, ona da 15-16 gün vaxt lazımdır ki, çıxsın, sonra 2-3 gün vaxt lazımdır, arı uçuşa öyrəsin və belələr ki, ana arı olmayanda arının işi çox geri düşür. Ona görə də biz ana arı, ehtiyat arı anıları hazırlayırıq. Burada arılarımızın bir hissəsi, arı aylarının bir hissəsi var. Bir hissəsi isə bizdən haradasa 35-40 km alanda tam meşənin içərisində aparı qoymuşuq ki, orada Sım kəndi adlanır. Orada arı aylarını yerləşdirmişik. Allah qoysa, orada sırf cökə balı götürəcək. Gəlmə, əmin. Gəl, baba, gəl. Baba, nümayətli, qarşıqdan sağlıq.
Şimdi oradan...